Gündüz 6. saat idi. 9. saata qədər bütün yer üzündə qaranlıq çökdü. Günəş belə işığını saçmırdı. Məbədin pərdəsi ortadan parçalandı. İsa uca səslə nida edərək dedi: "Ey ata, ruhumu sənin əlinə verirəm." İsa bunu deyərək son nəfəsini verdi. Bunları görən yüzbaşı, doğrudan da bu adam salih idi deyərək Allahı izzətləndirdi. Bunlara tamaşa etmək üçün yığılan bütün cəmaat baş verən hadisəni gördükdə sinəsinə döyə-döyə geri döndü. Sən gönlümdə bir bahar olur açarsın ey yaralı gülüm ey sevdalım bir göz ağrım. Sen gönlümde yaralı gülüm ey sevdalım ilk göz ağrım. Bir sevda mevsimi geçti bak ölürden vermeden nefesimi. Ayrılıklardayım sevdalar hüzünlü sensizlik yolundayım. Karanlık duygular masmavi gökyüzü ruhumda fırtınalar. Aşkın çemberinde hasretin izinde gerçeğin.